Cənab X, Donald Trump İsrailin hansı gizli sirrini dünya ictimaiyyətindən gizlədir? Donald Trump'ın İranı bombalamaq qərarına gəlməsinin səbəbi, İsraillilərin dərin bunkerləri məhv etmək üçün İranı bombalamasanız, nüvə silahından istifadə edəcəyini deməsi və əvvəllər heç vaxt belə bir şeylə hədələməməsi idi. Beləliklə Trump, İranı bombalamaqla İsrailliləri nüvə silahından istifadə etməkdən çəkindirərsə, bizi də 3-cü Dünya müharibəsinin başlamasından xilas edə biləcəyini söyləyib. Cənab X, demək istəyirsiniz ki, İsrail ABŞ prezidentini ABŞ-da İrana qarşı hərbi güc tətbiq etməsə, İsrail müstəqil hərəkət edəcək və nüvə silahından istifadə edəcək deyə hədəliyib? Bəli. Bu ifadənin nə dərəcədə geniş mövzu olduğunu başa düşürsünüzmü, Cənab X? Bəli. Çünki onlar heç vaxt nüvə silahlarına sahib olduqlarını etiraf etməmişdilər. Doğrudur. Deməli, onlar ABŞ prezidentinə nüvə silahlarına sahib olduqlarını etiraf ediblər və biz hələ də onları müqaviləyə daxil etməmişik. Ümumən, İsrailin nüvə məlumatçılarının sözlərinə istinad etsək, onlar hələ 1950-ci illərdə bunun üzərində işləməyə başlayıblar. ABŞ prezidentin Donald Trump'ın dünya ictimaiyyətindən gizlətməyə cəhd etdiyi sir də elə budur.